Bakı-Şamaxı Yevlax avtomobil yolunun Muğanlı Yevlax hissəsinin yenidən qurulması istiqamətində işlər davam etdirilir. Avtomobil yolunun Yevlağın yuxarı Qarxun kənd ərazisindən keçən 141-ci kilometrliyindəki 500 metrlik hissəsinə ikinci asfalt qatı döşənir. İkinci yüzün ardınca həmin yerə üçüncü asfalt örtüyü də vurulacaq. 141-ci kilometrlikdə yolun ikiyə ayrılan dəmir yolu reyslərinin boş hissəsinə isə avtomobillərin rahat hərəkəti üçün beton piltələr yerləşdirilir. Ümumilikdə Muğanlıdan Yevlağa qədər olan məsafədə yolun yenidən qurulmasının 90-95%-nin başa çatdığı bildirilir. İşlərin davamı kimi magistraldan ayrılan küçə yolları da təmir olunacaq. Bərpa işlərinin 2015-ci ilin yanvarına qədər başa çatdırılması planlaşdırılır.